Ne olan şeydir? Gozadır. Bu vaxt gozu olar. Görürsen de. Bu nedir? Tez dənilirdir. Tohumları harada tapırsan? Necə becərsən danır. Yox, niyə danışıram? Bu sirridir. Gələn il mən öz sahəmdə bu tohumlardan əkib ən yüksək məhsul almağa çalışacağam və yarışlarda birinciliyi qazanacağam. Belə pambıqla sən elə bu il birinciliyi qazanacaqsan. Bu ki yenilikdir. Qolçırmayıb sən tarlaya çıxanda, səs yayılır hər mahala Süreyya. Qolçırmayıb sən tarlaya çıxanda, səs yayılır hər mahala Süreyya. Ah pambığı becərəndə yığanda, gəlməyə sən heç zavala Süreyya. Ah pambığı becərəndə yığanda, gəlməyə sən heç zavala Süreyya. Əməyin azad, diləyin azad, ayıllar qızı. Şən ölkəmin bəxtəvər qızım, əməyin azad, diləyin azad, ailələr qızım, bu şən ölkəmin bəxtəvər qızım. Nə xoşbaxtdır bar yetirib dərənlər, bu dünyada azad ömür sürənlər. Nə xoşbaxtdır bar yetirib dərənlər, bu dünyada azad ömür sürənlər. Döşündəki ulduzunu görənlər, əhsən deyir cəlalına Süreyya. Döşündəki ulduzunu görənlər, əhsən deyir cəlalına Süreyya. Əməyin azad, diləyin azad, ailələr qızı, bu şən ölkəmin